Sabirabad rayonunda bir nəfərin ölümü, 2 nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Salyan-Şirvan yolunda Xankəsən kəndi ərazisində qeydə alınıb. Belə ki, hərəkətdə olan Mercedes markalı avtomobil idarə etməni itirərək yolun kənarına aşıb. Qəza nəticəsində rayon sakinləri 1984-cü il təvəllüdlü Fərzəliyev Samettin İbrahim oğlu, 1964-cü il Əhmədova Xatirə Aslan qızı və 1968-ci il təvəllüdlü Əhmədova Sevdə Zakir qızı müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Yaralılar Salyan Mərkəzi rayon xəstəxanasına çatdırılıb, Samettin Fərzəliyev xəstəxanada dünyasını dəyişib. Digər iki nəfər isə travmatologiya şöbəsinə yerləşdirilib, faktla bağlı araşdırma aparılır.